Baku TV'de yayımlanan Retro Baku verilişinin yeni buraxılışı efirə gedib. Bu yaxınlarda xərçəng xəstəliyindən vəfat edən teleaparıcı Natəvan Babayevaya həsr olunan verilişdə həmkarları və rəfiqələri onunla bağlı xatirələrini bölüşüblər. Rəfiqələrinin sözlərinə görə uzun müddət xərçənglə mübarizə aparan Babayeva son anına qədər sağalacağına ümid edirmiş. Onlar teleaparıcının yarımçıq qalan arzusundan da bəhs ediblər. Arzusu var idi, ev tikdirirdi. Türkiyədən sağ-salamat qayıtsaydı, həmin evdə yaşayacaqdı. Verilişdə mərhum jurnalistin oğluna dediyi son sözlərdən də söhbət açılıb. Canını tapşırdığı vaxt belə övladını yanına çağıraraq deyib ki, dərslərini yaxşı oxu.